Qadın ilahi qüvvə, ulu varlıqdır. Alilik, adillik timsalıdır. Yaradan, yaşadan, qoruyan, saxlayandır. Bəşərə ziynət, insanlığa şöhrətdir. Azərbaycan qadını isə həm də ucalıq, ülvilik timsalıdır. Tarixdə elə günlər var ki, onları xüsusilə qeyd edirik. 8 mart Beynəlxalq Qadınlar Günü də tarixin məhz belə günlərindən biridir. Qəlbimizdə bahar, üzümüzdə gülüş, əllərimizdə isə güllərin olduğu gözəl təbriklər və xoş arzular eşitdiyimiz gündür. Azərbaycan qadınları artıq cəmiyyətin aparıcı qüvvəsinə çevrilib. Milli əxlaqi dəyərlərimiz, adət-ənənələrimizin, dilimizin saflığı məhz analarımızın müdrikliyi sayəsində çətin və mürəkkəb dövrlərin sınağından çıxa bilib. Azərbaycan qadını tarixin bütün dövrlərində vətənə qəhrəman övladlar yetişdirməklə onlarda vətənə sevgi və sədaqət hissi aşılayıb. 44 günlük vətən müharibəsində Azərbaycan qadını öz qəhrəmanlıq missiyasını yenə də göstərdi. COVID-19 ilə mübarizənin ön cəbhəsində dayanan saysız-hesabsız fədakar qadın təhqiqatçı alimlər, həkimlər və səhiyyə işçiləri var. Bugün bir çox qadınlar gül buketlərinə qərq oldu. Əsas odur ki, güllərin kölgəsində onların arzuları itib batmasın. Odur ki, hər bir Azərbaycan xanımını bugünkü gözəl gün münasibəti ilə təbrik edirik. Daim xoşbəxt, sağlam və arzularımızın çin olması diləyi ilə.